Cümə günü Demokratiya və Rifah Partiyasının fəalları Rusiyanın Bakıdakı səfirliyinin binası qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Onlar Qarabağa sülh məramlı kimi gətirilən Rus qoşunlarının çıxarılmasını tələb ediblər. Rədd olsun Rus ordusu. Nə qədər ki Rus ordusu var, Azərbaycan-Ermənistan arasında heç vaxt sülh olmayacaq. Rus ordusudur buran. Erməni elə bilir Azərbaycandır, Azərbaycan da elə bilir Ermənistandır. İşğalçı Rus ordusu torpağımızda istəmirik. Rədd olsun Rus ordusu. Mən hesab edirəm ki o 10 noyabr bəyannaməsi Azərbaycana xəyanətdir və Rus ordusu Azərbaycanda bizim əsgərlərimizin qırılması üçün, şəhid olması üçün şərait yaratmaqla ona stimul verməklə məşğuldur. Ona görə də Rus ordusu Azərbaycanda ola bilməz. Biz Rus ordusunu böyük bir qələbə hesab edirdik və qələbə idi ki, Rus ordusunu 92-ci ildə biz Azərbaycandan çıxartdıq. Hətta o hakimiyyətin, o dövrkü mövcud hakimiyyətin təhvil verilməsi hesabına olsa da çıxartdıq. Amma bu günləri Rus ordusu Azərbaycana gətirilib. Bu Azərbaycana qarşı xəyanətdir. Azərbaycan dövlətçiliyinə qarşı xəyanətdir. Rus ordusunun Azərbaycana gəlməsi işğalçılıq siyasətinin bir davamıdır. Keçən il Rus ordusunun Azərbaycana Qarabağa yerləşdirilməsi bir illi münasibəti ilə. Demək, Xocalıda bizim qan yaddaşımız olan Xocalıda. Bunlar nə edir? Erməni qız uşağının əlində çiçək, Rus əskərini qarşılayaraq bir heykəl qoydular, abidə qoydular. Rus təsəvvür edin ki, bu nə deməkdir? Bu əgər xilas kimi xilas edir? Rus ordusu kimdən kimi xilas edir? Demək, biz barbar xalqıq da. Rus birbaşa, Rus ordusu, Rus imperiyası, bunların şovinizm ideologiyasında ancaq biz xalqları öz əsarətini saxlamaq. Hansısa ölkənin 3 əsrdir, 4 əsrdir köləsi olduğuna görə istəmirəm ki, bu mübarizə başa çatsın, Rus ordusu çıxsın. Heç bir gənclərimiz istəmirəm, Rusun siyasi oyununa qurban geçsin. İçində də mənim öz övladım olmaq şərti ilə istəyirəm ki, gənclərimiz Azərbaycanın suverenliyi, çiçəklənməyi, inkişafı uğrunda mübarizə aparsınlar, fəaliyyət göstərsinlər. Nəinki hansısa bir ölkənin, diktator ölkənin köləsi olmasın, siyasi oyunlarına qurban getməsinlər. Bir övlad anası kimi, hər zaman övladımı şəhid olmaq qorxusu ilə yaşamaq istəmirəm. Hər 3 gündən, 10 gündən bir hansısa siyasi oyun olacaq. Şahid olan övladlar kimi mənim övladım da, mənim gəncim də istəyirəm ki, bu siyasi oyunun qurbanı olsun. Azərbaycanın inkişaf eləmi, vətənin sahədə qabağa getməyini istəyirəm. Demokratik sahədə, suverenli sahədə. Artıq bəyəni səndirmə. Sancarım artıq asla səndirmə. Yoluma davam elə gəl. Benim yoluma davam elə gəl sənə. Nə görmüsən bu tavaqda? Dönmə özgə kölgəsinə. Sən də qoşun insan kimi, insanların cərgəsinə. Sən də qoşun insan kimi, insanların cərgəsinə. Belə şey yox, hə? Çəmin oğlanlar, qoy burada çəkik barışı. Putin əlbət dəbərəcək. İlham gələrsin. Ədnan sarı qulaq kimi. Sənin adın qalacaqdır bu tarixdə. Sənin adın qalacaqdır bu tarixdə. Daban ötən, yan buz ötən, yaltaq kimi. Yan buz ötən, yaltaq kimi. Qətnaməmiz oxundu. Onu Rus dili verirsə yazsın. Çox təəssüflər olsun ki, səfirlər təqdim etmək üçün bizə şərait yaradılmır. Ancaq rəis müavini faktiki olaraq buradadır. Cənab mayor, patlatqomik özür istəyirəm. Üzərinə aldı ki, bizə təqdim edin, biz mütləq səfirliyə təqdim edəcək və nəticəsini sizə bildirəcək. Biz bugünkü piketimizi baş tutmuş hesab edirik.